Yaxın şəhər geniş miqyaslı müharibənin astanasındadır və görünən odur ki, bəziləri bunun baş verməsini çox istəyir. Bu fikirlər BMT Təhlükəsizlik Şurasının iclasında səsləndirilib. Təhlükəsizlik Şurasının iclasında daha nələr müzakirə olunub? Bu barədə növbəti sujetdən xəbər tutacaqsınız. Gəlin açıq danışaq. Bu tərəfin qaydaları pozması digər tərəfində eyni addım atmasına əsas vermir. Bu barədə BMT-nin baş katibi Antonio Guterres Təhlükəsizlik Şurasının iclasında İsrail-Livan gərginliyinə münasibət bildirərkən deyib. Livandakı müharibə kənar güclərin iştirakı ilə daha da gərginləşə bilər. Mən müvəqqəti atəşkəs təklifini tam dəstəkləyirəm. Bu atəşkəs humanitar yardımın çatdırılmasına imkan verir və davamlı sülh üçün ciddi danışıqların bərpasına yol açır. Bizə də bu atəşkəs lazımdır. Qəzzada olduğu kimi sonsuz danışıqlar apara bilmərik. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov da Livan və İsrail arasında gərginləşən münaqişədən narahatlığını dilə gətirib. Qəzzada misli görünməmiş vəhşilik Livan-İsrail qarşıdurmasının daha kəskin xarakter almasına səbəb olub. Livan və İsrail ərazilərində endirilən zərbələrin görüntüləri bütün dünyaya yayılıb. Yaxın Şərq geniş miqyaslı müharibənin astanasındadır və göründüyü kimi bəziləri bunun baş verməsini çox istəyir. Vəziyyət tamamilə nəzarətdən çıxmazdan əvvəl zorakılığa dərhal son qoymaq lazımdır. Biz tərəfləri qan tökməməyə, hərbi əməliyyatları dərhal dayandırmağa çağırırıq. Необходимо немедленно остановить раскручивание спирали насилия. Türkiyənin Xarici İşlər Naziri Hakan Fidan da atəşkəsin dərhal təmin olunmasına çağırıb. Bildirib ki, yaxın şərqdə humanitar böhran artıq sona çatmalıdır. Girovların və məhbusların mübadiləsi aparılmalıdır. İsrail Qəzzadan çıxmalıdır. Humanitar yardımın ehtiyacı olan fələstinlilərə maneəsiz şəkildə çatdırılması təmin edilməlidir. Biz hamımız bilirik ki, İsrail ardıcıl olaraq belə bir razılaşmadan yayınıb. Beynəlxalq ictimaiyyət və xüsusən də Təhlükəsizlik Şurası İsrailə real təzyiq göstərənə qədər o davam etdirəcək. Norveçin Xarici İşlər Naziri isə həm İsrailə, həm də Fələstinə dəstək olduqlarını bildirib. Mən burada məmnuniyyətlə oturmuşam və İsraildən olan dostlarımıza demək istəyirəm. Norveç, yəhudi vətəni İsrailin yaradılmasının coşqun tərəfdarı idi və biz indi də sizindəyik. İsraillərin təhlükəsiz şəkildə inkişaf etmələrini, təhlükəsizliyini terrorçuluq olmadan istəyirik. Ancaq Fələstin xalqına da eyni sevgi ilə yanaşırıq. Biz istəyirik ki, Fələstin xalqı Fələstində inkişaf edib çiçəklənsin, əminamanlıq içində yaşasın və biz inanırıq ki, iki dövlətli həll prinsipi olarsa, İsrail və Fələstin xalqının bunu etmək ehtimalı daha yüksəkdir. Təhlükəsizlik Şurasında çıxış edən İranın Xarici İşlər Naziri Abbas Araqçı da İsrailin yaxın şərqdəki əməliyyatlarının arxasında duran gücdən söz açıb. O qeyd edib ki, hərbi əməliyyatların dəstəkçisi Birləşmiş Ştatlardır.